Paytaxtın Əsmi rayonunda yerleşen təzə bazar ötən ilin oktyabr ayından işləmir. Bazarda şəxsi obyektləri olan sahibkarlar deyir ki, bazar tanımatlıqları şirkət tərəfindən alınıb, lakin onlar təklif olan kompensasiya ilə razılaşmırlar. 7 aya yaxın müddətdir ki, bazar işləmədiyindən sahibkarlar maddi ziyana da düşüblər. Təzə bazarın qarşısına toplaşan sahibkarlar deyir ki, eyni problemlə onlarla birlikdə 17 sahibkar üzləşib. Babayev Fikrət Əhmədoğlu. Biz oktyabr ayından, deməli bu təzə bazarda hamımız misal 25-30 ildir şəxsi əmlakımız olan mağazalarımızdan istifadə edirdik. Bu yaxınları oktyabr ayından bazarı alıblar. Ümumiyyətlə bazar çoxdan alınmış, indi qeyrisinə satılır. İndi burada haradasa 15-20 mağaza qalır da, şəxsi özəl mağazalar. Bizim də dövlətin çıxarışı olan, əlimizdə bu qanunlu sənədimiz, çıxarışımız var ki, bunun köhnə küçə deyilir, küçə deyilən sənədimiz, amma fakt çıxarışdır. Çünkü oktyabr ayından bizim bu pazarın bütün pazarı boşaldırlar. Şəxsi mağazalarını qapısın bağlı gördüyünüz gibi qapıları bağlayırlar. Biz de kalmışız avara sərgəndə. 7 aydır ki, 8-ci aya keçir. Məsəl üçün, hamısı ailə dolandıran adamdır. Məsəl üçün, hamımızın ailəsi var. Qazan götürdüyümüz yedir. Başka bir işimiz yok. Sənətimiz yok. Hamı yaşlı adamlar. Bunlar bizim necə peşə öyrənən vaxtımızı, nə sənət öyrənən vaxtımızı. Yani mənim şəxsi əmlakımdır, mən buradan ailəmi dolandırırım. Mən heç bir kompensasiya verilmədən, heç bir xəbərdarlıq eləmədən gətirib bağlayıblar. Bu cəmaatı şirin dillə, xoşa xoşla çıxartdılar bayrağı. Çünki burada 4000-5000 əhali burada pul qazanırdı, ailəsini saxlayırdı. Yəni bu kütlənin səs-küyündən qorxub. Onlar xoş dillə çıxartdılar, bəzi yerə apardılar, müəyyən yerlərə yerləşdirdilər. Hansı ki, onlar da orada bu günləri. Heç, yəni, dəxli yoxdur, daha olsun bir sözlə barıb yer, alıverləri yerləşdiriblər, amma qaldı 5-10 nəfər şəxsi mağazalar. Heç bizdən soruşan olmadı. Onlar o kütləyə çıxardandan sonra ki, hansı ki bilirlər ki, bu da hayküyü olmayacaq, bunlara burada bir zədə toxunmayacaq. 15 nəfər, 20 nəfər adam ağzımızı bağladılar, dilərsə yaxşı olur. Yani, i̇ndi bizim nə eşidən var, nə söz deyən var. Gedirsən, harada məktub yazırıq, harada məktub yazırıq, harada məsələn, müəyyən cavablar gəlir məktublar. Ancaq məktublar gəlirsə də, məktub gəldi, qəbul olunur. Ancaq mənim işimə, dərdimə, sərmə yarayan yoxdur. Bazar alan kimdir, bir tanırsın? Bazar almağını mən deyə bilmərəm dəqiq kimdir, amma ümumiyyətlə bizim ünvanlandığımız yer, kimdən gedir, məsələn, bizə söz aparır, söz gətirir, məsələn, PMD şirkəti deyilən yer var, bu Neftçilər prospektində. 153-də yerləşir, 18-ci mərtəbədə oturur. Araz Ağayev deyilən şəxsdir, yəni buranın müdiriyyəti odur. Amma bazarın müdürü Fuad müəllim idi, İbrahimov. Biz həmişə onunla ünsiyyət qurmuşuq. O da bizə həmişə dedi, yaxşı olacaq, narahat olmayın, yaxşı olacaq, narahat olmayın. Yəni ta qapı bağlanana qədər. Bax, qapı da bağlandı, qaldı küçədə, heç min. Kimin üstünə gedirik? Məsəl üçün, mən biri Araz Ağayevin qəbuluna düşmədən ortadır. İki dəfə gedib qulaq poçtdan mənə deyiblər, məktub verir, məktubla ancaq görüşü ola bilər. İki dəfə məktub vermişəm, getmişəm görüşə. Heç məni yaxın qoymurlar. Yeri gələndə, məsəl üçün, mən devlət üçün, xalqım üçün, ölkəm üçün, Qarabağım üçün can verən bir insanam. Sən mənim bugünkü günümdə mənim dərdimə yaramırsansa, sən mənim, məsəl üçün, maraqlanmırsansa ki, mənim, məsəl, dərdim nədir? Mən səndən heç nə istəmirəm, öz şəxsi malımı istəyirəm. Əvvələ bu dünyanın hər yerində belədir. Məsələn, bəzi ölkələrdə də, məsəl üçün, müəyyən nümunələr gətirmək olar ki, yolun ortasında ev düşüb, məsəl üçün, bir xarici ölkədə görsən yolu dövrəyə çəkiblər, amma o kişinin evi qalıb yolun ortasında. Heç şəxsi əmlakçıdır, çıxmır, vermir. Bu dövlət əhəmiyyətli dövr, strateji əhəmiyyətli dövr. Yəni bu dövlət üçündürsə, dövlət əhəmiyyətlisə, verək qurbandır. Bizə bilər, necə ki canımızı vermişik, qanımızı tökdük biz Qarabağ yolunda, Azərbaycan yolunda. Bu gün də ona hazır. Verək də verək bilər ki, biz bəli, mənim dövlətimə burada zavod düşəcək, fabrik düşəcək, biləcək, mən bu, məndən sonra burada xalqımın bir 5000, 3000 əhalisi dolanacaq, hə, mən canla başla vermək. Nə qədər ailədir sizin kimi belə, nələr sahibkardır sizin kimi belə? Vallahi burada hadisa ən əvvəlindən 23 ailə idi. Deyəsən, eləsi var ki, məsəl üçün, dolana bilmədi, məcbur oldu, nəsən, borcu xərci oldu, axırı dəyər dəyməzinə verdi, aldı getdi. İndi bugünkü gündə mən özümdə pandemi kimi bir devirdim, mənim heç bir işim gücüm yoxdur. Sizə kompensasiya təqdim olunur? Heç bir şey, ya, salam verən yoxdur. Sözümdə cavab verin. Çox azdır, ev qiymətlər. Kompensasiya deyilmir. Yox, pul da, pul deyirlər. Kompensasiya var, ümumiyyətlə, bəli, o mənə kompensasiya verməli idi. Ta mənə razı salana qədər. Çıxar ki, ala sən bu 5 manatı, 10 manatı, ged ailəyə dolandır, ta biz səndən razı salana qədər. Bu şəxsin, ben de sözümü, səsimi her yere kaldırmışam, her yere çatdırıram. Ancaq məsələn, gedib onun yaxasından tutub, bir sirkələn yoxdur, çıxırız. Sən mənim devlətimin, xalqımın nümayəndəsi, niyə narazı salırsan? Axı, mən də bu xalqı
sayasına, bu xalqı cəmləməklə məsələn bu işləri görürəm. Biz xalq deyəndə, urra deyəndə ayağa qalxan insanlarıq da. Həmin xalqdır, həmin xalqın da biri mənəm də. Can da vermişəm, qan da vermişəm. Amma mən bugünkü gündə mənim əmlakım niyə kimsə ayaq altı olmalıdır? Mən artıq dedim, xahiş edirəm. Qardaşım, Natella Həsən ağa qızı, bura mənim atamın yeridir. Mənim atam elə yaşlı adam idi, əsəbləri tam götürmədi. İndi rəhmətə gedib hal-hazırda, mənim yerimdir. Mən də nə, bütün hər sözü mənim qardaşım dedi, mən uzatmaq istəmirəm. Sadəcə deyirik, yer verin, yer vermirlər. Eybi yox, razı. Biz indi ondan başqa bir, öz, məsələn, artıq da istəmirik. Öz yerimizin pulunu istəyirik, onu da bizi incidirlər. Mənim özüm oğlum maaşa baxır, hərbiçidir. Biz ancaq burayla dolanırdıq. Uca neçə aydır demək olar ki, bizim vəziyyət çox ağırdır, çox çətindir. Kompensasiya da vermirlər, hə, yerimizin pulunu da vermirlər. Qalan şeydə ki, qardaşımız hamısını dedi, hamı da elə. Valla bir əncam qılınsın, sizin də nə sözünüz var? Valla, mən burada görürsünüz, mən burada... belə deyək də, Ali Baş Komandanımıza möhtərəm Prezident İlham Əliyevə səslənirəm ki, bu xalqı ki, belə deyək də, o dediyi sözləri o insan, bizim Prezidentimiz Ali Baş Komandan çıxdı dəfələrlə, dəfələrlə elə yerlərdə getdi, dedi ki yəni mən iş adamlarının yanındayam əgər o iş adamlarının yanındadırsa deməli bunlar İş adamlarını alladırsa, iş adamlarının başına bu oyunu gətirirsə, deməli İlham Əliyevin də başına bu oyunu gətirir. Bunlardan başqa işin gözləmək olmaz. Mən ancaq bunu fikirləşib deyirəm ki, əgər... Nisad necə dolanırsın, dəstəkarlarını necə yoxdursun? Allaha and olsun ki, mənim əlil uşağım var birinci qurum. Sonra canım sədəsin, qazim var, elə bir qazim var ki, başında belə-belə iki dənə dəmir gəlsinir. Ya onunla belə mən 22 min borcun içində bu belə batırım. 40 deyəcəm borcum, onları dolandırmaq lazım. Onları dolandırmaq lazımdır. Bu birinci qrup əlildir, buna pul lazımdır ki, tapasan gidizdirəsən, dərmanını alasan, dərmanı olmasa o adam yaşamır. Qazimiz də həmçin. Nə olsun yaşat fondu eləyir, yaşat fondu o uşağın əyinin başını almır axı. Qarnını doyuzdurmaq, yaşat fondu kömək eləyir ki, nəsə eləsin. Buradan da ki, bizim mülkümüzü alıblar əlimizdən, deyirlər ki, biz istəyən qiymətlə siz alıb, satmaq olsunuz. Niyə üçün mən siz istəyən qiymətə verməliyəm? Hə? Bəyəm hər kəhər kəhər mən bu ölkənin vətəndaşı da öyrəm. Qardaş, bir yaxlar dedi ki, yəni bu ölkə üçün qan tökənlərdən biri yəni. 20 yanvarda qan tökən Rusun qarşısını alan adama. Sən kimi ülke edirsən, kimi əzmək istəyirsən ki? Deməli, bütün xalqı əzirsən, bu bütün xalq sənin üçün heç kimdir. Pasan nə vaxtdan bağlı özünüzü təqdim edərsiniz? Necə? Özünüzü təqdim edəm? Məmmədov Rəhman Firidunoğlu. Deməli, mənim dükkanım bayırdadır. Bu bağlayanda dükkanı, mən getdim ki, mənimlə dükkanı almışsan, ya dükkan tikmişsən ki, bağlayırsan, dedi, get at işlə. Ölənə qədər orada işlə. İndi də bağlayıblar bazarı, bizim də alverimiz əsas bazara görə olur. Sonra neçə dənə kanala bir şikayət elədik. Zəng eləyirlər icraçı direktor Fuad müəllimə. Fuad müəllim də deyir ki, güya fövqəladə hallarla qida təhlükəsizliyi qərar çıxardıb bağlayıblar. İndi əgər onlar bağlayıblarsa, eybi o bağlasınlar. Bəs niyə bazardakılar, qıraqdakılar bağlanmırlar? Həmçinin mənim dükkanım indi açıqdır. Bizdən ki, bazar yandı, olmaz, bağlamaq lazımdır. Başqasının dükkanı yandı, cəhənnəmə yansın. Belə şey olar. Özdə ki, qiymətləndirmə komitəsi güya qiymət qoyub bura. Necə olur mənim dükkanımı məndən başqa qiymətim bilə-bilən olmaz? Məndən yaxşı o dükkanın qiymətini heç kim bilə-bilməz. Çünki mənim, varım, yoxum, hər şeyim o dükkanımdır. İndi sən gəlirsən, elə qiymət qoyursan ki, mənə pul lazımdır. Deyirsən, 10 milyon ver, mənə lazımdır. Mənim dükkanım da küçədədir, 103 kvadratdır. Ona uyğun, ona oxşar, dükkan ver həmin arendada. Mən dükkanı istəyirəm, mən pul zad istəmirəm. İndi bizim özə elə qiymət deyirlər ki, 3-4 qat bizim qiymətlərdən də aşağı. Elə bil ki, burada ev satırlar, o qiymətdir. Yasamalda yubilirin aşağısında. Bir də şokoladlı nədir ora? 6000-7000-dir kvadratı. Bizə də elə təklif verir. Çox böyük pul deyə, ancaq dükkan üçün heç nədir o. Geçsinlər, alsınlar, dükkan göstərim, alsınlar, versinlər o dükkanı. Mənə bir köpü də pul lazımdır. Özəlləşdirsinlər, razılığa gəlsinlər, nəfər üçün, hamısının xərcini çəksinlər. İşləyən dükkanı alsınlar, versinlər mənə. Əgər tapa bilmirlər, mən göstərim, alsınlar, versinlər.